Bura İmişli rayonun Muradxanlı Əlqullar kəndinə gedən yoldur, ərazi. Baxın görün bu nə vəziyyətdir. Antisanitariya. Bu İmişli rayonu rəhbərliyi hara baxır? Koronavirus. Koronavirusu elə burada axtarmaq lazımdır, deyil, başqa yerə getmək lazımdır. Hələ bu azmış kimi gətirib tən yolun ortasına da gətirib zibil atıb. Ha, belə şey olar. Bu vəziyyətdə bunlar hara baxır? Bu bələdiyyə, icra, hakimiyyəti. Nəyə baxırlar bunlar? Görün bu vəziyyətdə iş olar. Bu vəziyyətdə bu yolun qırağında, magistral yolun qırağında bu vəziyyətdə kənd olar. Yəni xeyirə gəlirlər, şərə gəlirlər. Cəmaat bizə nə deyir? Hara baxırlar? Bura dezinfeksiya işləri getməlidir. Bu nədir? Nə görməsədir? Bu nədir? Bu nə vəziyyətdir? Baxın görün. Bu vəziyyətdə özü də bunu kim eləyəndir? Cəmaat özü gətirib atır bura. Nəzarət yox, bir şey yox. Görün nə vəziyyətdir, buna bax. Ha, fikir verin, görün nə vəziyyət. Nədir bu? Cənab, baxan yox, axan yox. Bunu götürüb yandırmaq lazımdır. Bu zibilliyi götürüb yandırmaq lazımdır. Bu vəziyyətdə ölkədə bu dəqiqə fövqəladə vəziyyət karantin rejimidir. Bu vəziyyətdə gəlib baxmırlar, görən bu nədir, bu millət nəyə baxır. Cəmaata yazıqlar gəlmir bunlar. Amma bunu götürün traktoruna yandırır, yığın bir yerə, yandırın, dezinfeksiya eləyin. Ha millət, ha, bunun axırı nə olacaq? Nə olacaq bunun axırı? Görün, nə böyük bir ərazidir, böyük bir ərazidir. Böyük bir ərazidir, bu nədir? 5 manat verib bir fəhliyə, 5 manat olmasın, 50 manat olsun. Verib fəhliyə bunu yığdırmaq, ondan sonra toplamaq, yandırmaq böyük bir məsələdir, qlobal məsələsidir. Və Qarabağ məsələsidir bu. Bunu eləmək lazımdır. Bu rəhbərlik hara baxır, Müştü rayon rəhbəri. Göstəriş verir. Bələdiyyəsi var bunu, icra hakimi, icra nümayəndəsi var. Cəfərli, Əlqullar, Əlpanahlının arasındadır bu. Bax, bu vəziyyətdir, bu biyavrçılıqdır. Traktor gətirmək lazımdır, təzili bunu yandırmaq lazımdır, yerini dezinfeksiya eləmək lazımdır. Nədir bu? Nədir bu? Nədir bu? Nədir? Buna nə adı vermək olar? Buna nə yaşamaq? Magistral yolun qırağında. Ha, kişi. Magistral yolun qırağında. Maşın gəlir, buradan keçir, buradan gedir. Buradan keçir, buradan gedir. Bu nədir bu? Nə vəziyyətdir? Nə deyir bu millət bizə? Biraz düşünmək lazımdır, biraz dərk eləmək lazımdır. Gələn, gedən, xeyirə, şərə, gələb gedən bu kətlərə, zamanat. Nə deyir ya bizə bu? Baxıb düşünmək lazımdır, utanmaq lazımdır vallahi. Buna baxayım, buna. Bu da dəvə başı.